bütün şərqdə, xüsusilə İslam və Türk dünyasında Azərbaycan xalqı hər bir zaman öndə gedirdi. İlk dramaturgiya bizdə yaranıb, İslam və Türk dünyasında. İlk professional musiqi, opera və balet və nəhayət şərqdə ilk caz musiqisi məhz Azərbaycanda vüsət tapıb. Я родился в 40-м году в городе Баку. Anası bildirirdi ki, o uşaqlıqdan, tutaq ki, hər hansı bir şeiri ilk dəfə dinlədikdə o dəqiqə yadında saxlaya bilirdi. Məsələn, ona demirdilər ki, o gələcəyin musiqisini yaradır. İki dəfə orada Grand Prix mükafatına layiq olur. Bir dəfə təhsil aldığı musiq məktəbində caz ifa elədiyinə görə onu və digər sinif yoldaşını direktor çağırdı otağa və deyir ki, bu nədir caz maza ifa edirsiniz? Ona deyir ki, bilirsən nə var? Maza özündə saxla, caz bizdə qalacaq. O şoka düşür ki, o do diyez minorda səslənməli olan kompozisiyanı o do-da ifa edirdi. Çünki qulaq yaddaşı o dərəcədə güclü idi ki, o hər hansı bir kompozisiyanı heç notsuz ifa edirdi. Üç istiqamətdə çalışır. Həm klasik musiqini öyrənir, həm anasından muğamları öyrənir, həm də cazı öyrənir. Azərbaycan etno cazını yaratmaq istəyinə düşür və bunu da almır. Nani Briqvadzi və Vaxtan Pikabidzi onu dəvət elədilər Tbilisi şəhərinə, Orera ansamblın rəhbəri olmağa. Vokal instrumental ansambl Sevil начал свое существование 1 ноября 1971 года. İlk dəfə məlum olur ki, Sovet İttifaqından olan bir şəxs, Azərbaycan olan bir şəxs dünyanın bir nömrəli caz bəstəkarına çevirir. Həmin gün dünyasını səhnədə dəyişir. Я родился в 40-м году в городе Баку. Учился я в музыкальной школе, где преподавала моя мама, моя мать, Зиверханум Алиева. И вот учился я в музыкальном училище. Учился я у профессора Георгия Георгиевича Шароева. Добился, значит, того, что я нашел себя, свое лицо. Vaqif Mustafazadə, mən istərdim ilk növbədə onun uşaqlığındakı atmosferi sizə çatdıram. İçəri şəhərdə böyüyüb Vaqif və əsl içəri şəhər koloritinə malik olan bir insan idi. Atası Əziz Mustafazadə hərbi həkimi idi və çox gözəl tarda çalırdı. Anası Zivər xanım Əliyeva çox gözəl bir musiqi müəlliməsi idi və bizim dahi Üzeyir bəy Hacıbəyevin ilk tələbələrindən biri idi. Vaqif Mustafazadə uşaqlığında cazla məşğul olur və Amerikanın səsli radio stansiyasında olan caz verilişlərə qulaq asır. Time for Jazz. Willis Conover in Washington DC with The Voice of America. Günlərin bir günü Tofiq Mirzəyev həmin kollektivin klarnet ifaçısı və sonradan biz onu televiziya rejissoru kimi tanıyırıq. Tofiq Mirzəyev məşqdən əvvəl
kiminsə rəyəldə ifa etdiyini şahid olur. Görür ki, mövzu yoxdur, hər hansı bir caz kompozisiya yoxdur, sadəcə improvizələr gedir körtə bir şəkildə. Və ona yaxınlaşaraq tanış olur ki, sən kimsən və məlum olur ki, 17 yaşlı Vaqif Mustafazadədir. Və ilk dəfə onu orada caz ifa etdiyini görür və soruşur ki, bəlkə bir caz standart ifa edəsən. O isə caz standart bilmirdi. Və onu evinə dəvət edir. Evində Oscar Petersonun və digər dövrün parlaq caz pianoçularının ifasında caz standartlar səsləndirir. Və artıq Vaqif dərk edir ki, caz kvadrat var, kvadratın daxilində harmonik quruluş var, həmin harmoniyalara uyğun improvizələr var, sololar var və fraza ehtiyatını daha da artırmağa başlayır. Gürcüstan səfərindən danışarkən bildirmək lazımdır ki, Bakıdakı caza olan maraq bir qədər onu sıxırdı. Yəni, bu bir qədər məhdud idi Bakıda. Gürcüstanda isə cazla məşğul olmaq daha rahat idi və caz musiqiçilərin əhatəsində jam sessionların olması, festivallar, cəhdləri, konsertlərin olması Vaqifdə maraq oyadırdı və ona gələn təklifi qəbul edir Vaqif. Vaqif Gürcüstanda özünü təsdiq etməkdə davam edirdi. Tomas Kuraşvili ilə çalışır, Dato Caparizi ilə və digər musiqiçilərlə o çalışır və 1967-ci ildə Otalin Caz Festivalını yollanır. Gürcüstandakı səfəri artıq və onun Gürcüstandakı fəaliyyəti heç də Azərbaycan musiqiçilərinin və öndə gedən məşhur bəstəkarlarımızın diqqətindən yayınmır. Həm Tofiq Quliyev bunu görürdü, həm Qara Qarayev bunu görürdü, hansı ki, Qara Qarayev cazı çox sevirdi və Vaqifin də ifalarını izləyirdi və öz kompozisiyalarında ondan bəhrələnirdi. Və həmçinin Rauf Hacıyev, o dövrdə Rauf Hacıyev mədəniyyət naziri idi. Və ona deyir ki, gəl Bakıya, biz sənin üçün şərait yaratacaq və sən sırf cazla məşğul ola biləcəksən. Məsələn, onda da ki, Rauf Hacıyev sözün üstündə durur, onu dəvət edir və Rauf Hacıyevin orkestrində də bir müddət, yəni istirada caz orkestrində o çalışmalı idi, amma elə alınır ki, onlar qastrol səfərinə gedərkən təyyarə qalxır və təyyarada Vaqifin ürəyi tutur və ondan sonra o yenidən ürəyinin müalicəsi ilə məşğul olur və bu kollektivini kənara çıxır. Əvvəzində Leyli qrupunu yaradır və Gürcüstanda öyrəndiyi o vokal çox səsliyi Bakıda tətbiq etmək istəyir. Amma bu dəfə xanımların, üzərində çünki Qaya qrupu var idi, o istəyirdi xanımların timsalında bu realizəni etsin. Leyli qrupa az fəaliyyət göstərir, çünki Rauf Hacıyev onlara dəstək olmalıdır. Rauf Hacıyev Mədəniyyət Naziri vəzifəsindən çıxır və Rauf Hacıyevdən sonra Vaqif Mustafazadə Azərbaycan Dövlət Televiziyasında, Televiziya Komitəsində yeni bir qrup yaratmaq istəyinə düşür. Вокально-инструментальный ансамбль «Севиль» начал свое существование 1 ноября 1971 года. А уже через два месяца, 31 декабря 1971 года, состоялось наше первое выступление на АСТВ. Но мы выступали не только на телевидении, очень часто выезжали в районы Азербайджана. Конечно, душой коллектива был Вагиф Азизович. Он был очень целенаправленным, целеустремленным человеком, очень обязательным и очень дисциплинированным. Не дай бог, чтобы кто-то опоздал на репетицию, да, даже какое-то время наштрафовал. Ну, это как-то ко мне не относилось, я всегда очень обязательный человек была. Уже в мае 1972 года, то есть через полгода после нашего вот, первого выступления, ансамбль уже выступал в Москве. Это было очень ответственное выступление в Союзе композиторов СССР.
Советский Союз представлял наш коллектив «Севиль». Вот, это было, конечно, очень ответственно. И мы репетировали, вот уже приехали в Москву, и там нам еще поручили, чтобы мы выступали вместе с мексиканской парой, это Мобель Луна и Джимми Санти, муж с женой, и какие-то песни уже Вагиф Азизовичем аккомпанировал, то есть наш коллектив, а какие-то песни мы уже пели вместе с ними. И вот за два дня, буквально день и ночь мы работали, чтобы вот что-то вот сделать такое. И, конечно, вот эта пара мексиканская, они были в восторге от Вагифа Азизовича, от его игры. И через год они потом приехали на гастроли сюда. К сожалению, в марте 1977 года ансамбль прекратил свое существование. Ve bu dönemde artık Vagif yeni sisteme geçir. O etno caz, Azerbaycan etno cazını yaratmak isteğine düşür ve bu onda alınır. Ve onda o 76 kompozisyonu çalırdı. 76 neye göre adlandırır? Ona göre ki 76 taktandı bu kompozisyon. Bu kompozisyonu çalanda Vagif birdenbire Bayatı Şiraz Mugam'la geçir. Ve başlayır Bayatı Mugam, cazla Bayatı Mugam çalmağa ve başa düşür, beyninde musikçi başa düşmeye başlayır ki bu cazla Mugam'ın sintez nedir? Bilir ki bu yeni bir açılış edir. Ve ondan sonra caz festivaldan sonra Vagif eve gelir. Evde Vagif'in üreği pristupu olur ve onda tez ona tip yardımı edirler. Sonra özüne gelir, anasından xahiş edir ki, ana, biz xahiş edirəm, Bayatı Şiraz Muğamını çal. Zivər xanım başlayır çalmağa və Vagif onda başa düşür ki, bu yeni bir açılış etdi. Cazla Muğamın sintezi. Hətta özü də öz dilindən deyir ki, mən musiqidə nəyə nail oldum? Bu suala belə cavab verir ki, mən öz simamı tapa bildim. Bu çox vacib bir şeydir. Yüzlərlə, minlərlə yaxşı musiqiçilər var, amma onlar kopyalamaqla və təkrarlamaqla məşğuldurlar. Amma yaxşı musiqiçilər, onlar düzgün çalırlar, amma Vagif öz estetikasını tapdı. Vagif Mustafazadənin caz yaradıcılığında, sırf caz yaradıcılığında geniş bir çığır onun 70-ci illərin sonunda, həyatının sonuna yaxın başlayır. Necə baş verir? Yəni, Sevil qrupu artıq fəaliyyətini dayandırır. Sevil qrupunda işləyən müşahidçilərlə birlikdə o sırf caz ifa etməyə başlayır. Və öz müəllif kompozisiyalarını yaradır. Muğam triosu və həm də kvartet formasında fəaliyyət göstərir. Çünki orada gitara da və bəzən saksafon da qoşulurdu. Vagif Mustafazadə keçmiş ittifaqın müxtəlif məkamlarında festivallarda olur. Danisk'da festivalda olur, Riga'da festivalda olur, Boldrev'le geri gelmişken olub orada. Sonra 78. ilde Tbilisi'deki caz festivali biz vurgulayabilirik. Vagif'in de iki tane kızı var. Biri Lale Mustafazade, Paris'de yaşıyor ve 1991 ilde klasik piyanoçuların müsabakasında Grand Prix mükafatına layık olundu. Azize Mustafazade de 1997 ilde İngiliz Kraliçanın sarayında konsert vermişti ve onda ona ad verdiler, cazın prensesası. İndi də bilirsiniz ki, Əzizə Mustafazadə caz ulduzudur, dünya caz ulduzudur.
1978-ci ildə Vagif Mustafazadə Monakoya, Fransa öz əsərini yollayır. Necə yollayır bu əsəri, bu bilinməyən bir işdir. Və bu əsər gəlir Monakoya çatır, orada da böyük bir müsabiqə aparılır və dünyanın çox məşhur bir musiqiçiləri iştirak edirlər. Və bu müsabiqədə nə bəstəkarın adı gedir, nə əsərin adı gedir, nə də hansı ölkədən gəlir əsər bilinmir. Tam çalğı olunur və dünyanın çox böyük bir musiqiçiləri jüridə iştirak edirlər. Və bu müsabiqədə musiqilər hamısı çalınır və onda bilinir ki, birinci yeri Sovet piyanoçu Vagif Mustafazadə tutur və onda o Grand Prix mükafatına layiq olunur. Onda Vagif Mustafazadəyə Ağ Royal bağışlayırlar. Tofiq Quliyevin kompozisiyalarından ibarət xüsusi bir albom da hazırlayır və Tofiq Quliyev onu təqdim etmək istəyir. Özü də bu, ölümündən bir neçə gün qabağa təsadüf edir. Tofiq Quliyev heç şürə imkan tapa bilmir ki, həmin lent yazılarına Vagifin sağlığında qulaq asa bilsin. Bugün deyir, sabah deyir, ölüsü gün deyir, qulaq asacağım. Elə anlar ki, Vagif deyir ki, mən gedirəm Daşkəndə, qayıdıb gələndə ümidvaram qulaq asarsınız, mənə öz fikrinizi bildirərsiniz. Amma Vagif orada dünyasını dəyişir, dünyasını dəyişdiyi andan bir neçə saat sonra Tofiq Quliyev bundan xəbər tutur və hönkür-hönkür ağlayır. Vagifin ölümündən sonra anası yeganə oğlunu itirdi və Zivər xanımın bir arzusu var idi ki, bu evi Vagif Mustafazadənin ev muzeyi eləsin. Vagif Mustafazadəni dəfn edən ana illərlə onun varlığı ilə yaşadı. Vagifin ev muzeyini düzəltdi. Əzab içində, arxasız, köməksiz. Yox, ata sözünə qurban olun. Ancaq bəzən tək əldən də səs çıxır. Əllərim var olsun, Zivər xanım. ...1978-ci ildə Kiyevdə Vagif Mustafazadənin lentə yazdırdığı bir albuma qulaq asıram. Orada The Man I Love, məşhur caz standart və yaxud onun muğam improvizələri ilə olan kompozisiyalar və qulaq asıram, görürəm ki, necə aktualdır bugün də bu kompozisiyalar sanki zamanın nəbzinə uyğun səslənir. Vagifin uğuru həm də bu idi və təsadüfən ona demirdilər ki, o gələcəyin musiqisini yaradır. Olur ki, mənə gəlir ki, Vagif Mustafazadə həmişə yaşayacaq. Вагиф Адильевич уже столько лет не с нами вместе, но в наших сердцах навсегда он оставил неизгладимый след. Не только как музыкант, но и как человек. Какие бы музыканты современные не играли его музыку, старались как-то подражать ему невозможно. Даже дочка Азиза, хотя она прекрасный музыкант, она прекрасная певица и композитор, вот все в одном лице. Но вот той мягкости, той полетности в игре, того лиризма у Азизочки нет. Этим обладал только Вагиф Азизович. Светлая ему память.